Taksi sürücüləri arasında belə bir sorğu keçirdik. Sorğumuz isə ondan ibarət oldu ki, Sabiq Nazir Ziya Məmmədovun işdən çıxarılmasının münasibətiniz necədir? Axı, həmişə məhz taksi sürücüləri Ziya Məmmədovun işçilərindən, Nəqliyyat Nazirinin işçilərindən şikayət edirlər. İndi isə keçək cavablara. Çox gözəl, qabaq lazım idi, tez lazım idi. Daha biz gördüyümüzü gördük də onlardan. Nəqliyyatın işləri başımıza oynatıldı ki, işçiləri. Maşınlara otururdular, dava kimi döyürdülər, kimi söyürdülər. Bezpredelli idi onun vaxtında. Yeni nazirdən gözləntiləri sərbəst. Son zamanlar hiss olunur ki, vəziyyət yaxşıdır. Hiss olunur, hər şey qayda qanunla. Əvvəl, məsələn, gedirdi fərqlənmə nişanını almağa, çox çətinlik çəkirdi. Hətta bizə 70-80 manata gəlirdi. İndi gedirik dövlətin qiymətini, 18 manatımızı köçürdürük. Qəşən rahatdır, bizi qulluq da edirlər, yola salırlar. İndi çox gözəldir. Çox güman ki, bundan sonraki də gözəl olar. Yaxşı oldu, elə çıxartdılar. Ona görə ki, düzgün hərəkət eləmirdi. Bu cəmaatı çox incitdi o. Taksi cəmaatını çox incitdi. Qoçuları yığdı. Ondan cəmaatı döydürdü, ondan sonra nə istəyirdin onu eləyirdi. Heç kimdə ona heç sat deyə bilmirdi. O qədər maşını əlimdən alıblar, aparıblar, haçarım mən, mülkümdür de, maşın mənim mülkümdür. Mənim mülküm əlimdən alıb aparırdılar. Uşaq əlindən alıb, 3-4 tökülürdü üstdən, əlindən alıb zorla, cibində nə, dokumentin cibindən, nömrəni açıb, qırıb, dağıdıb aparırdılar. Bu hansı qayda qanuna uyğundur? İnşallah yaxşı olar. Valla indi hər an öz işi var da biz nə deyə bilərik indi nazir də belə götürəndə pis adam deyil idi. İndi yəqin ki cənab prezidentimiz elə məsləhət görüb elə də çıxardıq da indi nə edir. Bu son vaxtlar bu 5-6 ərzində demək olar ki yəni belə şeylər yoxdur. Yəni heç incitmiblər də. Yəni dövlətimizin qanunu nədir? Qanunla hərəkət eləsək mayələ gəlir ki bizi incitməzlər. Amma belə də çox belə cobutcasına hərəkətlər eləyirdilər. Yəqin ki, bu da indi cənab prezidentimizin göstərişindən sonra bunlar yığışıblar da, özlərinə gəliblər. Yəni, mən elə başa düşürəm. Çıxarılmayıb ki, orada strukturda dəyişikliklər var da, müəyyən dəyişikliklər var. Hə, mən onu deyə bilmərəm, çıxması ilə əlaqədar nə heç də deyə bilmərəm, amma vaxtı ilə zamanında, bəli, o Nəqliyyat Nazirinin işçiləri ilə bizim aramızda çox pis münasibətlər, yəni o mənada olub ki, bizi nömrəmizi açıb qaçırdılar, biz şoförləri bizi döyürdülər. Mən məsələn Qarabağ əliyəm, 3-4 nəfər düşüb üstümə məni 2-3 dəfə döyüblər. Mən heç kimə də söz deyə, heç tapanmamışam ki, kiməsə fikrimi bildirim, belə, yəni belə, olub da olub, belə hadisələr hamının başında var. Azərbaycanda o sürücü deyənməz ki, taksi sürücüsü, yük sürücüsü, onun başında o işlər olmasın. Yəni, o hamının başına gəlib. Problemim, tək mənim yox. Bütün Azərbaycan xalqın problemi odur ki, problem yaxşı söz deyil. Problem ümumiyyətlə, tüpükdə qalmaq deməkdir, çıxılmaz vəziyyət deməkdir. Problem sözündən heç xoşum gəlmir. Amma kim gəlir gəlsin, bu xalqın bir qaydına qalsın, xalqı fikirəsin. Bir gəlsinlər, bizlə də maraqlansınlar. Görək, biz burada nə qədər minimum evimizə aylıq, nə qədər pul aparıq, nə edirik. Yoxsa nalokları qoyurlar, vergiləri qoyurlar, amma bizim gəlirimizi hesablamadan qoyurlar onu. Gəlsinlər öncə bizlə maraqlansınlar, görsünlər biz minimum nə qədər maaş, evimizə maaş deyirəm, üzr istəyirəm, pul aparırıq, qazanc aparırıq. Ondan sonra o gəlirimizlə hesablasınlar bizim vergilərimizdir. Biz bir söz demirik ki, dövlətin vergisindən yayınmırıq, qaçmırıq. Hər bir vətəndaşın borcudur ki, dövlətin vergisini versin. Amma onun hər şeyin öz qaydası var, təhlil var. Kim gəlir gəlsin, yenə deyirəm, xalqa xidmət eləsin. Vəssalam, mən heç nə demirəm. Xalq, yəni, bir nəsə qayğı görsün. Mən başqa söz deyə bilmərəm. Vəssalam. Valla, mən sürücü deyiləm. Amma ki, düzdür, əvvəl elə bir şey var idi. Əvvəl onlar elə başlayıb reşeti eləyirdilər də. Əvvəl reşeti eləyirdilər onlar. Sürücülər incidirdilər, yolda kəsirdilər qabaqlarını, hələ yer gəndə döyürdülər. İndi sakitçilikdir, malakit sakitçilikdir. İndi yəqin ki, o əlavə bir qurum olunacaqdır, onlar o işlərə onlar baxacaq. Yeni nazir indi onun zaman göstərər, nə bilir? Onun zaman göstərər, görəcək də biləcək nətər. Valla, mənim heç xəbərim yoxdur ondan çıxarılmasından. Hava çıxarılır. Artıq bir neçə
Vallahi o işlere biz karışabilmeliyiz. Onu devletimiz bilir. Yani biz şimdi ki adi sıravi vatandaşız. Vallahi yine de onu ben bir başka söz diyebilmeliyim. Onu devlet bilir. Yani biz olan işine karışabilmeliyiz. Bizde de şöyle ne işimiz yoktu diyeyim ki. Yaxşı diyeyim ki ne o vaxtı işimiz yaxşı gelmirdi ne indi gelmir. Ona göre vallahi ben bir söz diyebilmeliyim. O devletin kanunlarına ben karışabilmeliyim. Onun vaxtındaydı, bizi çok incidirdiler daha doğrusu. İndi hələ ki normalindir, heç bir şey incidmez adı yoxdur. O nəqliyyat başımıza oyun açırdı. Nə qayırırdı, belə maşın alıb aparırdı məsəl üçün. Yerigən, cərmələr, o başımıza oyun açırdılar. İndi fark bir dəqiqə heç normalindir. Burada yaxşılıq gözləyirik də. Yaxşılıq. Ona münasibətim necə ola bilər ki, mən kiməm ki, münasibətim necə ola. Amma hər halda Azərbaycan bir xalqın bir oğlu idi, işləyirdi. İşləyirdi, müəyyən işləri də görüb. Müəyyən işləri də görüb, amma hər halda bu işdə də mən təzə olduğum üçün o yüksək səviyyədə danışa bilməyəcəm. Hər halda avtonəqliyyat sistemində yaxşı göstərdilər gözləri yolundan. Gənc kadrodur, Namiq müəllim, onun mənə gəlir ki, gözləməyə dəyər. Ən yaxşı, ay yox. Ay yox, et çəkmin, ay kişi yerin gəlir. Nə deyim valla, onun özləri məsləhət özlərindir. Nətər məsləhət bilirlərsə elədir. Biz bir şey deyəməliyik haqda. Yəni, döyülməsi şofirlərin barədə onu düz deyirlər. Döyülüb də şofir var, dişi qırılıb, bırını qırılıb, onlar düz deyirlər. O səbəbi, yəni, onlar qanunla işləməyib. Qanunda, yəni qanunun kitabında o döyülmək yeri yoxdur. Cərmə yaza bilər, axtlaşdıra bilər, amma döyməyə ixtiyarı yoxdur. Gözlədiklərimiz, yəni inşallah yəqin qayda qanunla hamısı rəyat olunur da, hamısı bir yerdə. Necə məsləhət, yəni məsləhətlər nədir odur xanım? O barədə mən bir şey deyəm mənə. Valla o dövlətin biləcəyi bir işdir, bu bizlik deyil ha. Yəqin elə məsləhət görüblər, elə də olmalıdır da. Bu dövlətin, yəni deyirəm, dövlət qurumlarının öz bildiyi bir işdir. Yəqin ki, nə isə məsləhət görürlər, elə bilməlidirlərsə, elə də bilməlidirlər. Yəqin ki, yaxşı olar hər şey, indən belə. Bütün vəzifələr bir gün biri gəlir, biri gedir. Mən heç bir narazılığım yoxdur. Allah ona da müvəffəqiyyətlər arzu edirəm. Böyük dövlət xadimi olub, tarixdə adı qalacaq. Allah kömək olsun, nə bilim valla. Yeni nazirdən gözləntiləriniz nədir bəs? İnşallah ümid edirəm, cavan kadrdır. Dünyanın nətərdir o, müasir şərtlərə uyğun işləyəcək. Ölkənin nəqliyyat sistemi, rabitə sistemi qaydaya salacaq inşallah. Ümidimiz çoxdur ki, yaxşı olacaq inşallah.